dialogu layihəsi çərçivəsində keçirilən 3-cü konsertimizə başlayırıq. Çıxışı üçün səhnəyə Azərbaycan Respublikasının xalq artisti Professor Azər Zeynalov dəvət olunur. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Mən bilirəm ki, burada bizim həmkarlarımız da əyləşiblər. Hər birinizi salamlayıram. Bu gözəl gündə bizim üçün də, biz sənət adamları üçün də çox xoşdur sizinlə görüşmək. Əvvəla onu deyim ki, Nəsillərin Dialogu adlı bu gözəl, bu maraqlı, bu möhtəşəm layihəyə xoş gəlmişsiniz. Bu layihə, qeyd edim ki, Azərbaycan Dövlət Akademik Filarmoniyası və Azərbaycan Milli Konservatoriyası tərəfindən təyin olunub və çox lazımlı, çox vacib bir proyektdir. Mən hesab edirəm ki, bu nəsildən nəsilə ötürülən akademik səviyyə baxımından yüksək musiqinin daim davam etməsi üçündür. Mən xüsusi qeyd etmək istəyirəm ki, bu layihənin adının Nəsillərin Dialogu qoyulmasında bizim Azərbaycan Milli Konservatoriyasının rektoru, hörmətli rektorumuz, sənətşünaslıq doktoru, Professor Kamilə xanım Dadaşzadənin xüsusi rolu var və mən onu alqışlamağı sizdən xahiş edirəm və onu səhnəyə dəvət edirəm. Hörmətli Azər müəllim, əziz musiqi sevərlər, xanımlar və cənablar, hörmətli dostlar, həmkarlar, hər birimizi Nəsillərin Dialogu silsiləsinin növbəti konsertində ürəkdən salamlayıram. Artıq hörmətli Azər müəllim qeyd etdi ki, bu layihə, bu silsilə konsertlər Azərbaycan Dövlət Filarmoniyasının və Azərbaycan Milli Konservatoriyasının birgə təşkilatçılığı ilə həyata keçirilir və bu layihənin, bu silsilə konsertlərin əsas əhəmiyyəti, əsas məramı və məqsədi məhz nəsillərdən nəsillərə ötürülən ənənəni əyani şəkildə bu səhnədə nümayiş etdirməkdir. Və bugünə kimi bir neçə konsert baş tutmuşdur. Lakin bu konsert mən düşünürəm ki, tamamilə başqa bir formatda həyata keçiriləcək. Hər halda mən bilirəm ki, Azər müəllimin çox maraqlı ideyaları var və təbii ki, Professor, Respublikanın xalq artisti, Azərbaycan Milli Konservatoriyasının Milli Vokal Kafedrasının müdürü, hörmətli Azər müəllimi bizim auditoriyaya təqdim etmək ehtiyacı yoxdur. Amma yenə də çox qısa şəkildə mən bir neçə faktı sizin nəzərinizə çatdırmaq istərdim. Çünki burada gənclər də, hətta uşaqlar da iştirak edir və bu baxımdan mən düşünürəm ki, Azər müəllimi çox qısa şəkildə onun çox rəngarəng, müxtəlif aspektlərdən ibarət olan yaradıcılıq haqqında çox qısa məlumat vermək lazımdır. Azər müəllim bizim doğrudan da müasir vokal ifaçılığının görkəmli nümayəndələrindən biridir. Azər müəllim bizim Azərbaycan Dövlət Opera və Balet Teatrının səhnəsində mən deyərdim, doğrudan da parlaq obrazlar qalereyası yaratmışdır. Həmçinin Azər müəllim dünya və Azərbaycan kamera vokal musiqisinin, bizim Azərbaycan bəstəkarlarının, mahnılarının mahir təsirçisidir və eyni zamanda mən qeyd edərdim ki, Azər müəllim musiqi pedagogikası sahəsində doğrudan da çox böyük xidmətləri olan bir sənətkardır. Və mən fikirləşirəm ki, Azər müəllimin timsalında, onun yaradıcılığının timsalında biz həmin layihənin, yəni Nəsillərin Dialogu layihəsinin əsas ideyasının müxtəlif təzahür formalarını görə bilərik. İlk növbədə onu qeyd edim ki, bu
Bu fakt yəqin ki, bir çoxlarına məlumdur. Azər Zeynalov İtaliyada Dövlət Konservatoriyasında vokal sənətinin sirləri məşhur Mario Del Monaco'nun tələbəsi olmuş Asfaldo'da, düzdürmü, əks etmişdi və bu ənənələri Azər müəllim çox ləyaqətlə, çox həssaslıqla bizim gənc ifaçılara ötürür. Digər tərəfdən Azər Zeynalov doğrudan da bir çox müasir vokalçıların müəllimidir və bu səhnədə Azər müəllimin tələbəsi Talih Yəhəyev və onların tələbələri iştirak edəcək. Bu ikinci istiqamət, ikinci elə bir ki, qat və ikinci aspekt həmin problemin və ən nəhayət Azər müəllimin ailəsi çərçivəsində də bu nəsillərin dialoqu baş tutur. Bugün bizim konsertdə bizim sevgilimiz Fərid Zeynalov iştirak edir və mən düşünürəm ki, və siz mənlə razılaşarsınız ki, Fərid Zeynalov müasir piyanoçuların doğrudan da ən parlaq, ən məşhur və ən maraqlı və perspektivli nümayəndələrindən biridir. Yəni ki, bir sənətkarın timsalında görürsünüz, bu nəsillərin dialoqu ən müxtəlif istiqamətlərdə, ən müxtəlif aspektlərdə özünü gözə verir. Mən bizim dinləyiciləri Azərbaycan intizarda qoymaq istəməzdim. Sadəcə o qeyd edim ki, biz çox gözəl bir bayram ərəfəsində sizinlə görüşürük və mən bizim gözəl xanımlarımızı ürəkdən bu bayram münasibəti ilə təbrik etmək istərdim və bizim çox gərgin, çox təlatümlü bir dövrdə əmin-amanlıq və daxili hüzur, daxili harmoniya sizə arzu etmək istərdim. Eyni zamanda gözəllik və saadət diləyərdim. Diqqətinizə görə təşəkkür ederim. Çox sağ olun Kamilə xanım. Çox dəyərli çıxışınız üçün, məlumatlarınız üçün. Kamilə xanım çox gözəl bir fakta toxundu. Çıxışının sonunda Qadınlar Bayramı. Əlbəttə ki, biz Azərbaycan xalqı olaraq həmişə qadınlara xüsusi hörmət bəsləmişik, xüsusi məhəbbət bəsləmişik. Və bu məhəbbətdən, bu hörmətdən nə qədər nəğmələr yaranıb, nə qədər şiirlər yaranıb. Mən istəyərdim ki, bu məqamda bütün qadınlarımızı, hörmətli Kamilə xanım başda olmaqla, bütün anaları ürəkdən təbrik edək, onlara can sağlığı, onlara uzun ömür arzulayaq, saadət arzulayaq, daim sevinc arzulayaq. Əslində bugün gözəl bir günə təsadüf edir. Ona görə də mən istəyərdim Aliyə xanımdan səhnəyə buyursun və biz nə qədər də kədərli olsa bizim ifa edəcəyimiz ana mahnısı, amma bir o qədər də orada səmimiyyət var, bir o qədər orada sevgi var. Bir sözlə Sevil Əliyeva və Fikrət Qoca, Anam. Gel
Benim gören gözümsen sen ana, ömrüm günüm özümsen sen ana. Lay lay dedin ana, lay lay dedin mənə, həyat verdin mənə əziz ana. Laylan hələ yaşar, laylan eller aşar, güneş kimi yana yana Çok sağ olun, çok sağ olun. Çok teşekkür ederim her birinize. Tabii ki indi anaların təbrikindən sonra biz öz tədrisimiz haqda, təhsilimiz haqda danışmalıyıq. Mən ilk önce onu qeyd edeyim ki, Bakı Musiqi Akademiyasında təhsil almamışdan öncə mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində dram rejissorluğu üzrə dərs almışam. 5 il çox gözəl müəllimlərdən dərs almışam. Elə Mehdi Məmmədov kimi bir professorun adını qeyd etsəm, məncə kifayət edər. Sonra elə oldu ki, mən öz peşəmlə bağlı iş tapa bilmədim. Yəni mənim arzum kino rejissoru olmaqdır. Kinostudiyada ştat yoxdur və elə oldu ki, qismətdən həmin ərəfədə mənim musiqiçi dostlarım mənə dedilər ki, Azər, sənin oxumaq qabiliyyətin var, bəlkə sən oxuyasan. Və elə oldu ki, mən başladım oxumağa və bir daha məni məsləhət gördülər ki, səndə opera səsi var. Mən də çox ciddi yanaşdım bu işə. Məni tanış etdilər Anatoliy Gusev adlı bir vokal müəllimi ilə. Mən onunla tanış oldum. Hal-hazırda həmin Anatoliy Gusev İtaliyada məşhur bir professordur. Amma o zaman Bakıda yaşayırdı. Ukrayna vətəndaşıdır. O məndən məşğul oldu və mənə dedi ki, sən mütləq konservatoriya, yəni Bakı Musiqi Akademiyasına daxil olmalısın. Mən də bir təhsil almışdım, ikincisinə biraz düşünürdüm ki, bəlkə ikinci təhsil nəyə lazımdır? Dedi, yox, sən əgər bu işlə ciddi məşğul olacaqsansa, mütləq şəkildə təhsil almalısın. Və mən 92-ci ildə, hətta deyim ki, yeni test üsulu yaranmışdı, yenicə yaranmışdı, testlə imtahan verdim və Bakı Musiqi Akademiyasına, vokal şöbəsinə daxil oldum. Xuraman Qasımovanın, bizim hörmətli xalq artistimiz Xuraman Qasımovanın sinifinə daxil oldum və 5 il onun sinifində mən təhsil almışam. Ondan əlavə, mən Azərbaycanın çox görkəmli müəllimlərindən olan Elmira Quliyevadan da dərs almışam. Elmira Quliyeva, o da mənim yaradıcılıq həyatımda, təhsil həyatımda çox böyük xidmətləri olmuş bir insandır. Mən bütün müəllimlərimi həmişə yad edirəm və onları hörmətlə xatırlayıram. Elə oldu ki, Anatoliy Gusev İtaliyaya köçdü və orada işləməyə başladı, müəllim kimi çalışmağa başladı və mənə təklif etdi ki, Azər, sən mütləq İtaliyaya gəlib təhsilini burada davam etdirməlisən. Və mən İtaliyaya yola düşdüm, onun göndərdiyi dəvətnamə ilə yola düşdüm və Venesiyanın əyaləti sayılan Castelfranco Veneto şəhərində konservatoriyada
Dövlət Konservatoriyasında 2 il təhsil aldım. Məşhur professor, teatr aktyoru, opera sənətçisi Alemanno Asfaldo'dan. Alemanno Asfaldo da vaxtında məşhur dahi opera müğənnisi Mario Del Monaco'nun tələbəsi olmuşdu. Eyni zamanda Mario harasa gastrola, teatrlara oynamağa gedəndə hansısa digər şəhərlərə Alemanno Asfaldo'nu öz yerində asistent kimi təyin etmişdi. O ona asistentlik edirdi. İşi bilən, teatrı bilən, olduqca savadlı, teatr sənətindən böyük anlayışı olan bir insanıdır mənim müəllimim, professor Alemanno Asfaldo. Və mən artıq bir neçə ildir ki, Kamilə xanım bir kitab üzərində işləyirəm, amma çox qısa imkanım olur ki, işləməyə o kitab üzərində belə adlanır. Ustadım və ustadı. Bu həsr olunur Alemanno Asfaldo'ya və bir də Mario Del Monaco'ya. Və onların həyatı, yaradıcılığı, keçdiyi yol, çəkdikləri əziyyətlər, zəhmətlər burada əksini tapacaq. Mən açığın deyim ki, ciddi sənət böyük zəhmət tələb edir. Burada yəqin tələbələr də var, onlar da eşidirlər. Çox böyük zəhmət tələb edir. Zəhmətsiz heç nə yoxdur. Eyni zamanda da böyük, peşəkar, tarixdə qalan bir sənət zəhmətsiz yoxdur. Bunu ancaq peşəkarlar bilir. Məni Mario Del Monaco'nun oğlu ilə də tanış etdilər, İtaliyada yaşadığım dövrdə. Həmin oğlu Mario Del Monaco'dan qalmış biznesləri idarə edirdi. Claudio. Amma digər oğlu ilə tanış ola bilmədim. Onun o digər oğlu İtaliyanın hansısa bir şəhərində operanın direktoru idi. Mən həmin şəhərə yolum düşmədi ki, məni onunla tanış etsinlər. Deməli, qayıdıb gələndən sonra İtaliyada təhsilindən məni dərhal opera teatrında, opera və balet teatrında işə götürdülər və mən orada solist olaraq çalışmağa başladım. Orada ilk olaraq Arşın Malalan, onun ardınca Traviata, onun ardınca Sevil, Məsəlkəçilər, Tosca, Natavan, o olmasın, bu olsun və nəhayət sonunda Otello tamaşasını biz ifa etdik, səhnələşdirdik. Amma onu qeyd edeyim ki, Otello tamaşası 12 il bundan qabaq olub. Mən Otello partiyasını oxumuşam, amma bu konsert şəklində keçib. Xoşbəxtlikdən bu il bizim teatrın proqramında, repertuarında o Otello tamaşası yenidən səhnəyə qoyulacaq və iyun ayında mən sizin hər birinizi Otello tamaşasında görməyi arzulayıram. Otello tamaşası, məsələ burasındadır ki, onun həm Otello obrazı mənim ifamda olacaq, həm də bu tamaşanın rejissor kimi quruluşunu mənə tapşırıblar. Onun quruluşunu mən verəcəyəm. Düzdür, bu bir qədər çətindir, amma inanıram, əminəm ki, öhdəsindən gələ biləcək. 2001-ci ildən mən pedaqoji fəaliyyətdəyəm. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində başlamışam və 2016-cı ilə qədər mən orada kafedra müdürü kimi, vokal kafedrasının müdürü kimi fəaliyyət göstərmişəm. Düz 15 il. Ondan sonra mən 16-cı ildən artıq Azərbaycan Milli Konservatoriyasında Milli Vokal Kafedrasına rəhbərlik edirəm və çox gözəl tələbələrimiz yetişib. Hər iki ali təhsil ocağında. Onların bir çoxu opera teatrında, musiqili teatrda çalışırlar və bəziləri də müstəqil olaraq
konsert fəaliyyətləri ilə məşğuldurlar, konsertlərdə çıxışlar edirlər və onu deyib ki, onların elə ifalarını eşidəndə görürsən ki, bunlar təhsil almış müğənnilərdir. Çünki onların ifasında heç bir qəbahətə, heç bir qüsura rast gəlinmir. Buraxılış tələbələrimiz çoxdur. Amma mən bugünkü gündə, bu gəldiyimiz görüşdə keçmiş tələbələrimizi dəvət etmək istəmədim. İstədim ki, yalnız bugün bizimlə bərabər olan tələbələr iştirak eləsinlər və mən istəyirəm ki, bir qədər sonra onları sizə təqdim edim. Amma ondan öncə Aliyə xanımla bərabər bir opera əsəri ifa edəcəyəm. Danışığımla sizi yormaq istəmirəm. Bir opera əsəri ifa edim, ondan sonra tələbələri sizə təqdim edəcəyəm. Il povero ragazzo voleva raccontarla essa dormì. C'è nel sonno l'oblio
Hətta mən qeyd edeyim ki, bu ariyanı öyrənərkən Alimano Asfaldo, mənim İtaliya müəllimim, mənə dərs keçdiyi an lentə də alınıb. Çox təəssüf edirəm ki, burada bir monitor yoxdur ki, həmin lenti mən sizə göstərərdim. O da bir nəsillərin diyaloqu, ardıcılığı olardı. Çox sağ olun. Mən indi tələbələrimin adını qeyd edirəm. Xalid Hacıyev gələcək, onun ardınca Adil Həsənov gələcək və sonra bizim çox məşhur müğənnimiz Talih Yəhyayev gələcək. Talih müəllim özü öz tələbələrini elan edəcək. Mən indi icazənizlə keçib əyləşəcəyəm sizinlə bir sırada və izləyəcəyim proqramı. Çox sağ olun. Cahangir Cahangirov, Aylı Geceler, sözleri İslam Səfərlinindir. Solist Xalid Hacıyev, konsertmeister Aliyə Ağayeva.
xalq artisti, bizim dəyərlimiz Azərbaycanı salamlayıram. Bir tələbə kimi hər hansısa bir səhvim olsa üzr hesab edin və fürsətdən istifadə edib bütün xanımları beynəlxalq 8 Mart bayramı münasibətilə təbrik edirəm və bu alqışlar sizindir. Giulio Caccini, Amarilli, solist Adil Həsənov, konsertmeyster Rəhimə Qurbanova. Mən də hamınızı salamlayıram. Bütün xanımları qarşıdan gələn 8 Mart münasibətilə təbrik edirəm. Anamı da təbrik edirəm. Onun boyunu George Bizet, Carmen Operası'ndan Escamillo'nun kuplekleri, solist Talih Yahyayev, konsertmeister Aliye Ağayeva. Hörmətli qonaqlarımız, hər birinizi xoş gördük. Əlbəttə ki, biz bugün, mən ilk öncə təşəkkür edirəm Kamilə xanıma, çünki bugünkü gecənin təşəbbüskarı, layihə rəhbəri, məhz Azərbaycan Milli Konservatoriyasının rektoru Kamilə xanımdır, Ayla xanımdır, Azərbaycan Dövlət Akademik Filarmoniyasının direktorlarını və bugün mənim əlbəttə ki, hər zaman
ilk öncə insanlığına, şəxsiyyətinə, sonra müəllimliyinə, daha sonra ən böyük sənətinə hörmət bəslədiyim Azər Zeynalovun bugün. Hər biriniz həm bir ifaçı kimi, həm bir müəllim kimi, həm sizin sənət yoldaşınız kimi çox xoşbəxt bir gəncəm ki, mən həyat yollarında sizə rast gəldim. Mən xoşbəxtəm ki, Azərbaycan Milli Konservatoriyasında məhz magistr pilləsində Azər Zeynalovdan təhsil almışam və təhsil aldığım illərdə də həmin kafedrada müəllim kimi çalışmışam və bunun təşəbbüskarı da birbaşa Azər müəllimdir. Azər müəllim, mən sizə dünyanın ən gözəl neməti olan can sağlıq arzulayıram. Siz gözəl ailə başçısı olaraq da gözəl də kafedramızın rəhbərisiniz. Bir gözəl fransız bəstəkarı George Bizet'in Carmen operasından Escamillon'un kupletlərini sizlər üçün ifa edirəm. Qui ne tornerò per
təşəkkür edirəm və indi istərdim məhz siz dəyərli tamaşaçılarımız, dinləyicilərimiz üçün dahi Azərbaycan milli musiqisinin banisi Üzeyir bəy Hacıbəylinin qələmə aldığı ilk klassik opera olan Koroğlu operasından Həsən xanın ariyasını ifa edir. Mən söz verim, çalışdığım, həmişə həvəslə, yaradıcılıqla məşğul olduğum Azərbaycan Milli Konservatoriyasında dərs verdiyim tələbələr, onlar həm respublika, həm beynəlxalq müsabiqələr laureatıdırlar. Süleymanov Altun və Abdülrəhimova Leyla. Bugün bunlar biz hamımız Azər Zeynalov davranışları, onun təhsilinin, onun mədəniyyətinin və onun tədris etdiyi bu peşənin hər birimiz daşıyıcısıyıq və bunu özümüzə borc bilirik ki, hər zaman Azərbaycan mədəniyyətini təmsil edib, layiqincə davam etdirəcəyik. Buyursunlar, mən söz verəcəyim ki, sağ olun. Giacomo Puccini, Bohema Operası'ndan Muzetta'nın ariyası. Solist Leyla Abdulrahimova, konsertmeister Rahime Gurbanova. Thank
Süleyman Ələsgərov, Gözləməni. Sözləri Şirzad Əliyevindir. Solist Altun Süleymanov. Konsertmeyster Aliyə Ağayeva. Fikrət Əmirov, Azərbaycan illəri. Sözləri Mirvari Dilbazinindir. Solist Leyla Abdulrahimova. Konsertmeyster Aliyə Ağayeva.
Hacıbeyli, Aşım Alalan operettasından Əsgərlə Gülşöhrənin dueti. Solistlər Leyla Abdulrahimova və Altun Süleymanov. Konsertmeyster Rəhimə Qurbanova. Değerli həmkarımın adından çıxış edərdim, elə öz adından da. Qalib xalqım, qalib xanımlarım, bayramımız mübarək olsun ilk növbədə. Və onu qeyd etmək istəyirəm ki, çox hörmətli Kamilə xanım, dəyərli rəhbəri, Azər müəllim başda olmaqla həmçində bizə bu dəyəri göstərdiyiniz üçün sizə minnətdarlığımızı bildiririk. Həqiqətən nəsillərin dialoqu elə bir gözəl bir, prestijli bir layihədir ki, biz gənclər də öz istedadımızı burada göstəririk. Təbii ki də bizim öz üstadımız Talih müəllimin, Talih Yahayevin sayəsində biz daha da puxtələşdik, daha da bu səhnədə professionallaşdıq və sizlər də sağ olun ki, bizə bu şəraiti yaratdınız. Var olasınız, minnətdarım. Müslüm Magamayev,
Odlar Yurdu. Sözləri Nəbi Xəzrinindir. Solistlər Ayzər Zeynalov, Talih Yahyayev, Leyla Abdulrahimova, Altun Süleymanov, Adil Həsənov və Ali Hacıyev.